özüm uşaq verəm, şəxsən maşınımı saxlamağa yer tapa bilmirəm. Bu idarədən gəlirlər, çıxardırlar. Bunun fəhləsi var, ad bunun işlədəni var. Hərə bitişə çörək üçün dalınca çıxıb evindən. O da imkan vermirlər. Biz əlacımızı hara çatdıraq, şikayətimizi kimi eləyək, onu bilmirik. Bizim maşınımızı gəlirlər, məsəl üçün, Ukraynadan gəlirlər, məsəl üçün, deyirlər ki, burada saxlamağa icazə yoxdur. Hər bu orqanlardan gəlirlər, bizə təzik göstərirlər ki, maşınlarınızı çəkin, nə bilim, fəhs məkan, fəhlərə icazə yoxdur ki, dayanmayın burada. İndi biz də qalmışa çarəsiz, bilmirik ki, dərdimizi kimə çatdıraq, əlacımızı kimə deyək. Cavan-cavan adamlarda hamımızı axışıb, danışırlar, iş var, güc var, hara gedirik, obyektlərə gedirik, pul vermirlər. İşlədirlər, yarımçıq qol eləyirlər, pul vermirlər, verə bu gün sabah. Burada gəlmişik, buradan da qol eləyirlər. İş yox, güc yox, cavan hamımız adamlar yığılıb bura. Nə qayrı, hara gedərdir? Xarici ölkəyə gedirik, alınmır. Bə yaxşı, hara gedə biz? Harada yaşayır? Ölməri yüksəb dəfən elə yığılaq, yandıraq onu özümüzü, öldürəndə, elə. Bu cəmaat, hə? Bir əncam qılsınlar bu cəmaat, ya bu bazarı bir dəfəlik bağlasınlar cəmaata, iş versinlər cəmaat işləsin, ailəsin, körpələrini saxlasın. Ya da ki, bir dəfəlik bizi sıraya düzüb güllələsinlər, biz bilək öz işimizi. Dədənin bir şəxsi maşını var, gəlib durub yolun qırağında 5 manat çörək pulunu qazanır. Bəli. Onu da gəlir, 13-cü polis bölməsini narahat edir ki, burada dayanmayın. İcra hakimiyyətinə gediblər, icra hakimiyyəti nümayəndəsi deyir ki, gedin işinizlə məşğul olun. İşinlə məşğul olan bu dəqiqə hamı bilir ki, hərənin bir problemi var. Birin banka borcu var, birin nəm şəxsi borcu var, ailə problemi var, hər hənin bir problemi var. Yolun qırağında dayanıb şəxsi maşını ilə çörək pul qazanır da. 13 şəxsən 13-cü polis bölməsindən imkan vermirlər orada dayanmağa. Xahiş edirəm bu cəmaata bir şərait yaradılsın ki, cəmaat bura işləsin. Mənim burada başqa yerimiz yoxdur getməyə. Yer göstərsinlər bizə. İzanın şeyim yoxdur, bölmədən. Xahiş edirəm bizə şərait yaradılsın ki, cəmaat işləsin burada. Çox xahiş edirlər. Hansı şirkətlərə gedirəm, deyirlər ki, burada iş yoxdur. Amma öz adamlarını salıb işlədirlər yanlarında. Baş aça bilmirsən, hansı şirkətə gedirsən, o sözləri deyir. İndi qalmışıq işsiz. Cəmaat da bura yığılmanın səbəbi oldu ki, hamı evinə bir lokma çörək alsın. Onu da gəlib qoyurlar ki, qoymurlar. Kospatürlər aman verir. Cəmaat belə eləsin. Deyir ki, ev oğurluq elə. Belə şeyə görə oğurluq edirlər, ha cəmaat? İşsizliyə görə gedib oğurluq edirlər. Amma indi işimiz olar, əlimizdə mənim sənətim var, indi mən gepişləyə bilmirəm. Dərdimizi hara deyək bilmirəm. Kimədən müraciət eləyək, onu da bilmirik. Bir Azərbaycan yiyəsi olar, dura deyək ki, belə iş yerləri var, gedin işləyin. Məşğulluğa gelsək, 200 manat pul verir. Deyir, gələ, bu da sənə maaşın. Onunla ailə saxlayasın, uşaq saxlayasın, nə arasan bilmirsən. Biz sən gəlmirlər, qudurublar.